Zaqatala rayonunun Muğanlı kəndində təhlükəli vəziyyət yaranıb. Sakinlərin bildirdiyinə görə kəndin Aşağı Bulaq adlanan küçəsində elektrik dirəyi 2 gündür aşıb və nəticə hələ də aradan qaldırılmayıb. Sakinlər qeyd edirlər ki, məsələ ilə bağlı həm kənd icra nümayəndəsinə, həm də Azərişıq əməkdaşlarına məlumat verilsə də, problem hələ də həll olunmayıb. Bildirilir ki, kəndin bir çox hissəsində oxşar vəziyyət müşahidə olunur. Aşıb qalan dirək və sallanan naqillər ətrafda yaşayan insanlar üçün ciddi təhlükə yaradır. Həmin yoldan tez-tez uşaqlar keçir. Sakinlər isə malqaranı otarmaq, bağ və bostanlara getmək üçün bu yoldan istifadə edirlər. Sakinlərin sözlərinə görə bəzi kabellər o qədər aşağı sallanıb ki, az qala əl uzadanda toxunmaq mümkündür. Onlar bildirirlər ki, digər dirəklər də aşmaq təhlükəsi ilə üz-üzədir. Muğanlı kəndinin sakinləri aidiyyatı qurumlardan məsələyə təcili müdaxilə edilməsini və yaranmış təhlükənin aradan qaldırılmasını xahiş edirlər.